Bismillahirrahmanirrahim ve bihi nesta'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve ala ehli beytihi tayyibin tahirin siyyema bekiyyetillahil a'zam ruhi ve ervahul alemine liturabi mekdemihil fida. Selamun aleyküm ve rahmetullah, aziz dostlar, aziz Müslüman bacı ve kardeşler. Her birinizi bu akaid dersleri verilişinde salamlayıram və Allaha şükürlər edirəm ki, yenə bu fürsəti bizim ixtiyarımızda qərar verdi ki, bu dərslərdə siz əzizlərin xidmətində ola bilək. Bugünkü dərsimizdə əqaid elmində Allahşünaslıq bəhsinə daxil olmamışdan qabaq İslam baxımından insanşünaslıq barəsində bəzi mətləbləri istəyirəm siz əzizlərin nəzərinə çatdıram. Demək olar ki, bugünkü dərsə qədər bizim bəhsimiz müqəddimə xarakteri daşıyırdı. O cümlədən bugünkü dərsimiz. Əqaid elmi nədir? Üsulüddin nədən ibarətdir? Din barəsində araşdırmanın nə kimi zərurəti vardır? Bu kəlam elminin, əqaid elminin mövzusu, tərifi, faydası nədən ibarətdir? Çox sadə şəkildə və bacardığımız şəkildə siz əzizlərin nəzərinə çatdırdıq. Amma bugünkü dərsimizdə də istəyirəm ki, əsli bəhsə daxil olmamışdan qabaq insanşünaslıq barəsində də İslam nöqteyi nəzərindən bir işarə etmiş olaq. İslam nöqteyi nəzərindən insan iki hissədən ibarətdir. Onun bir hissəsi zahiri bədəndir, gördüyümüz bu cisimdir. Bir hissəsi isə onun ruhundan ibarətdir. Yəni, insan yalnız və yalnız bu gördüyümüz cisim və bədəndən ibarət deyil. Bəlkə insanın həqiqətin təşkil eləyən onun ruhudur. Allah Mutqalı Quranda da buyurur, insanın yaranma mərhələlərinə işarə etdikdən sonra bir sıra Quran ayələrində işarə edir ki, muzğə, ələqə bu mərhələr keçdikdən sonra buyurur ki, Fətəbarəkəllahu əhsənül xaliqin. Ona ruh verdikdən sonra Allah Teala özünə tərif edir. Təbarəkəllahu əhsənül xaliqin və Allah Mutal Quran başqa bir ayəsində Peyğəmbərimizə buyurur ki, ey mənim rəsulum, səndən ruh barəsində soruşsalar, de ki, ruh Allahın əmrlərindəndir və mə utiytum minəl ilmi illa qəlilə. Bu barədə sizə az ilim əta olunmuşdur. Bəs ruh bir həqiqətdir. Başqa bir ayədə Allah Mutal və nəfəxtu fihi min ruhi. İnsan yaradılanda ona öz ruhumdan üfürdüm. Elə bu baxımdan da bəzi hədislərdə var ki, mən ərəfə nəfsəhu, qəd ərəfə rəbbəhu. Hər kəs öz nəfsin, öz həqiqətin, öz ruhun tanıyarsa, belə bir insan təbii şəkildə Allahın yaradanını da tanıyar, Rəbbini də tanıyar. Bəs bu birinci məsələ. İnsanşünaslıqla İslam nöqteyi nəzərindən birinci məsələ budur ki, bizim inancımıza əsasən, İslamın və Quranın buyurduğuna əsasən, İnsan bədəndən və cisimdən ibarət deyil. Bəlkə insan bədənin kənarında ruhdan da ibarətdir. Mən nümunə olaraq Quranın bir ayəsinə də işarə edim. Allah Mutal Quranda buyurur ki, Müminin surəsinin 99-cu, 100-cü ayələrindədir. Buyurur ki, Hətta izə caə əhədəhumul mövd, qalə rəbbirciun ilə əllə əməlus salihən fima tərəkdu. Deyir ki, əlbəttə bu ayələr müşriklər barəsindədir. Təbii ki, müsəlman olan bir insan, dindar olan bir insan qəbul edir ki, Allah var, məad var, ahirət aləmi var və qəbul edir ki, bədən ruhdan ayrıldıqdan sonra ruh başqa bir cismə daxil olur, bərzəx aləmi, bərzəx aləmindən sonra qiyamət. Bunları müsəlman olan Quran əsasında və hədislər əsasında qəbul edir. Allah Mutal Quranın bu ayəsində müşriklərin dilindən deyir. Deyir, hətta bu bəzi müşriklərə ölüm zamanı gəldikdə, artıq onlar dərk edəcəklər ki, ölümün həqiqəti nədir? Bədən ayrıldı, qəbrə qoyuldu, amma ruh başqa bir aləmə daxil oldu. Orada sorğu, sual, ən-nəkiru həqqun vəl-münkər həqqun, əs-sualı vəl-cavabı fil-qəbr həqqun. Bunları görəndən sonra belə xitab edər. Rəbbirciuni, ilahi, mən bilmirdim bu qiyamət var, ölümdən sonra həyat var. Məni qaytar da la. Ləəllə əməlu salihən fima tərəktu. Mən bilmirdim bu aləm vardı. Məni qaytar o dünyaya, mən salih işlər görüm. Ləəllə əməli salihən fima tərəxtu. O tərk etdiyim salih işləri mən bu dünyada görə bilim.
Amma Allah Teala Quranda onun cavabında nə buyurur? Kəlla, innaha kəlimətun huvə qailuha. Artıq gecdir. Peyğəmbərlər gəldi, imamlar gəldi, ruhanilər, din alimləri hamısı bəyan etdi Quran ayələri əsasında. Siz bunları eşitdiniz, qəbul etmədiniz. Artıq gecdir. Və min vəraihim bərzəxun. Bu bərzəx aləminə işarə edir ki, bunun Allah Teala Quranın bu ayəsində və bu kimi başqa ayələrdə bizə çatdırır ki, insan fəqət yalnız və yalnız bu cisim və bədəndən ibarət deyil. Cisim öldükdən sonra qoyulur qəbirə, çürüyür, aradan gedir, amma bunun ruhu yaşayır başqa bir cisimdə, bərzəx aləminə aid olan bir cisimdə öz yaşayışına davam edir. Hətta bu cisim ki, hal-hazırda çürüyür, qiyamət gündə Allah Teala bunu dirildiyib hesab ayağına gətirəcəkdir. Bəs bu və bu kimi ayələrə əsasən insan iki hissədən ibarətdir, bədən və ruhdan. Bu birinci mətləb. İkinci mətləb, İslam nöqteyi nəzərindən hər bir insan fitrətən Allah şünastır. Hər bir insan. Mümkün də hal-hazırda dünyada dildə deyirlər ki, mən ateistəm, Allahı qəbul etmirəm. Vardır buddizm, var günəşdə, günəşə pərəstiş eləyən var, aya pərəstiş eləyən var, bütpərəstlər vardır. Dünyada müxtəlif insanlar vardır. Dildə deyirlər biz Allahı qəbul eləmirik bəziləri əlbəttə. Amma Quran nöqteyi nəzərdən, İslam dini nöqteyi nəzərindən hər bir insanın fitrətində Allah şünaslığı vardır. Nümunə olaraq mən bir ayəyə işarə edim və həmçinin Əziz Peyğəmbərimizin bir hədisinə. Rum surəsinin 30-cu ayəsində Allah mütəala buyurur, Əuzu billahi minəşşeytanirracim. Fəəqim vəcəhəkə liddini hənifa, fitrətəllahi illəti fətərənnası əleyhə. Ey Peyğəmbər, hənif, paç, müqəddəs olan dinə tərəf üzünü yönəld. Fitrətəllahi illəti, bu din Allah fitrəti əsasında qoyulmuşdur. Əllət o fitrəti ki, fətərənnası əleyhə. Allah mutal insanları o fitrət əsasında yaratmışdır. O fitrət hansıdır? Bizim çoxlu hədislərimizdə İmam Baqir, İmam Sadiq əleyhissalam buyurur ki, yəni bu fitrət mərifətullahdır. Yəni Allahı olan mərifət hər bir insanın fitrətində qoyulmuşdur. Peyğəmbərimiz də bu ayə əsasında və bu kimi ayələr əsasında buyurur ki, Kullu məuludin yulədu əla fitrətil İslam. Hər bir insan uşaq ki dünyaya gəlir, İslam fitrəti əsasında dünyaya gəlir. Davabı da vardı, əlbəttə o sonradan onun atası, anası onu ya yəhudi edir, ya xristiyan edir, ya ateist edir, ya onun yaşadığı mühit, ya onun necə deyərlər, müəllimi, onun dostları ona təsir qoyur, onu İslam fitrətindən, tohiddən, mərifətullahdan uzaqlaşdırır. Əgər insan paç fitrət əsasında düşünərsə, paç fitrətinə qayıdarsa, bunun fitrətində Allah şünaslığı var, mərifətullah var. Bu, İslamın nəzərdir. Mümkündür, bəziləri bunu qəbul etməz. Amma bunun, necə deyərlər, vicdanən də öz həyatımızda dərk eləyə bilərik. Bir nəfər gəldi İmam Sadiq əleyhissalamın xidmətinə, dedi ki, Yəbnə Rəsulullah, mənə Allahı tanıdı. Dəlil gətir ki, Allah vardır. İmam Sadiq əleyhissalam buyurdu ki, sən heç cəmiyə minmisən? Dedi ki, bəli, əlbəttə ki, minmişəm. İmam buyurdu ki, olub ki, cəmi dərgah təlatümə gəlsin, cəmi həlak olmaq vəziyyətinə düşsün, orada sən bir varlığa ümid bəsləyəsən ki, eləyə bilər gəlsin, sənə nicat versin. O şəxs dedi, elə bil ki, İmam Sadiq əleyhissalam da bilirdi ki, belə bir hadisə bunun başına gəlib. O şəxs dedi ki, bəli. Belə bir halət gəlib. O halətdə mən bir varlığa inanmışam ki, gəlib eləyə bilər mənə nicat versin. İmam Sadiq əleyhissalam, bu həmin varlıq ki, sən hal-hazırda onu qəbul etmirsən, onun sübut üçün məndən dəlil istəyirsən, həmin varlıq Allahdır. O sənin fitrətində vardır. Hər bir şəxs hal-hazırki zamanda da görürsən ki, insan samaliyyota minir, uzaq bir məsafə gedəndə, biraz samaliyyot o tərəfə, bu tərəfə təhlükə hissi keçirdəndə, hər bir insanın vücudundan, daxilindən bir his gəlir ki, o his budur ki, bir varlıq gəlib mənə nicat verəcək. Bir varlığa ümid bəsləyir. Həmin ümid bəslədiyimiz varlıq həmin Allah mütəaldır. Başqa bir ayda Allah mütəaldır ki, فَإِذَا رَكِبُوا فِي الْفُلْقِ دَعَوُ اللّٰهَ مُخْلِسِينَ لَهُ الدِّينَ Cəmiyə minəndə ki, təlatümə gələndə Allahı xalisanə çağırarlar. Amma vəxtdə ki, biz onlara nicat verdik, gəldilər sahilə, fəizahum qafilin. Onlar artıq Allahı unudurlar, Allahı yaddan çıxardırlar. Bəs İslam dini nöqteyi nəzərindən Allah şünaslıq fitri bir məsələdir və bu məsələ inkar olunmazdır. Bu da başqa bir məsələ.
İkinci məsələ ki, insanşünaslığa aiddir, o da budur ki, İslam dini nöqteyi nəzərindən, xüsusən də Əhl-i Beyt məktəbinə əsasən, bütün insanlar faili muxtardır. Faili muxtar, yəni öz əməllərində, öz işlərində ixtiyar sahibidir. Bunların iradələri var, bunların, necə deyərlər, seçim haqqı vardır. Yəni, eləyə bilər bir insan düz yolu seçsin, eləyə bilər də əyri yolu seçsin. Necə ki, nümunələrin görürük. Hətta paç insanlar ki, bəzən günah edirlər, onlar da şeytanın vəsvəsəsinə və yaxud da nəfsin vəsvəsəsinə uyub bu işi görürlər. Bunlar öz işlərində məcbur deyillər. Baxmayaq ki, əşərlər, əşairə məzəhəbi insanın öz əməllərində məcbur olmağı qəbul edirlər. Amma Əhl-i Beyt məktəbi deyir ki, la cəbrun və la təfviz, nə cəbr, nə təfviz, heç bir əqidə düzgün deyir. Bəli, əmrun beynəl əmri, əmrun beynəl əmrinin mənası budur ki, yəni insan bu dünyada istəyir yaxşı iş görsün, öz ixtiyarı və iradəsi əsasında bunu görür, istəyir pis iş görsün. Elə bu baxımından da Allah mütalibini mükəlləf etmişdir və bu təklifin müqabilində sabah qiyamət gündə bundan sorğu-sual edəcəkdir. Amma əgər insan məcbur olarsa öz əməllərində, burada təklifin mənası yoxdur, burada peyğəmbərləri göndərməyin mənası yoxdur, sabah qiyamət gündə hesab kitabın mənası yoxdur. Allah mütəala hər bir insan deyə bilər ki, ilahi, mən məcbur idim bu işləri görməkdə. Amma Əhl-i Beyt məktəbi bu işi yox, insan məcbur deyil. Əhl-i Beyt məktəbi Quran ayələri əsasında buyururlar ki, insan bu dünyada etdiyi bütün işlərin müqabilində ixtiyar sahibidir. Mən bir ayə işarəyim, İnsan surəsi 3-cü ayə. Allah mütəala buyurur, İnna hədəynahu səbil, imma şakirən və imma kəfura. Biz insanlara hidayət yolunu göstərdik. Haqq yolunu göstərdik, düzgün yolu göstərdik. Bu insan istəyir şükür edən bəndə olsun, haqq yola tabi olsun, istəyir imma kəfura, küfr etsin, haqq yolunu tapmasın, cəhənnəmə gitsin, bədbəxtilik yolunu seçsin. Bu insan öz etdiyi işlərin müqabilində, necə deyərlər, faili muxtardır. Əlbəttə, bunun kimi çoxlu ayələr vardır ki, bunların biz inşallah cəbir, ixtiyar bəhsində geniş danışacaq. Hal-hazırda bizim bəhsimiz insan şünaslığıdır. Biz əvvələn qeyd etdik ki, insan iki hissədən ibarətdir, bədən və ruhdan. İkinci bu işarə olunca, insan fitri baxımından Allah şünasdır. Üçüncü məsələdə insanın bu dünyada bütün etdiyi işlərin müqabilində ixtiyar sahibi olmağına işarə etdik. Üçüncü məsələdə insan şünaslığı barəsində budur ki, elə insan muxtar sahibi olduğu, yəni faili muxtar olduğu üçün insan etdiyi işlərin müqabilində məsuliyyəti var. Bu məsuliyyətin bir hissəsi Allah müqabilindədir, bir hissəsi öz müqabilində, bir hissəsi başqaların müqabilində, hətta təbiət və heyvanların müqabilində də insanlığın məsuliyyəti vardır. İnsan bu dünyada, necə deyərlər, azad deyil tam şəkildə ki, nə bildi etsin. Yox, hər bir işində sən məsuliyyət daşımalısın. Mən fərd olaraq necə olmalıyam? Təqvalı olmalıyam, yoxsa təqvasız? İmanlı olmalıyam, yoxsa imansız? Şücaətli olmalıyam, yoxsa qorxaq? Təvazökar olmalıyam, yoxsa mütəkəbbür, təşəbbürlü? Bu, fərd olaraq özümü islah etməliyəm. Əgər özümü fəzaili əxlaqı ilə ziynətləndirməsəm, mən giriftar olsam rəzaili əxlaqa, mən Allah müqabilində məsuliyyət daşımalıyam. İctimaiyyətin müqabilində də mənim məsuliyyətim var. Hətta heyvanatların, hətta təbiətin də müqabilində məsuliyyətim var. Allah Mütəal Quranın Saffat surəsinin 24-cü ayəsində buyurur, qiyamət günündə bunlara xitab olunub deyirlər, Vəqifuhum innahum məsulun. Siz bunları saxlayın. Bunlar gərək bəzi sualları cavablandırsınlar. Bunlar məsuldurlar. Bunlardan sorğu sual olunmalıdır. Elə başların salıb aşağı cənnətə gedməməlidir. Hətta müsəlman olan bir şəxs. Hər bir insan etdiyi işlər müqabilində məsuliyyət daşımalıdır. İnsan şünaslıqda insanın məsuliyyəti Quran və İslam baxımından qəbul olunmuş məsələlərdən biridir. Dördüncü məsələ və sonuncu məsələ budur ki, insan şünaslığı barəsində hər bir insan başqa insanla eynidir, bərabərdir. Eyni hüquqa malikdir. Belə deyil ki, deyək ki, ərəblər əcəmlərdən üstündür, əcəmlər ərəblərdən üstündür, ağ dərili qara dərildən üstündür, qara dərili ağ dərildən üstündür, belə bir şey yoxdur İslamda. İslam bütün insanlara eyni gözdən baxır. Əlbəttə, mənəvi kamallar istisna olunmaqla. Baxın, eyni insandır, biri qara dərildir, biri ağ dərildir. Əgər biri təqvası olarsa, o təqvalı öbürsündən üstündür. Amma insaniyyət baxımından hər bir insan bərabər olmalıdır. Əziz imamımız İmam Sadıq əleyhissalamdan belə bir hədis vardı. Buyurur ki: "Ən-nasu səvaun
ke esnanil muşti. İnsanlar beraberdiler. Sonra bir misal da vurur. Darağın, necə deyirlər, o dənələri kimi. Necə darağın o dişləri eyni səviyyədədir, biri o birisindən seçilmir. Bütün insanlar da Allah yanında bu cürədir. Yəni, o darağın dişlərinə bənziyir. Bir-birləri arasında fərqi yoxdur. Başqa bir hədisdə Əziz Peyğəmbərimiz buyurur ki, la fəzlə lil ərəbiyyə ələl əzəm. Yəni, ərəbin əzəmə üstünlüyü yoxdur. Ağ dərlin, qara dərliyə üstünlüyü yoxdur. Fəhlənin, necə deyərlər, vəzifəliyə, vəzifəlinin fəhləliyə üstünlüyü yoxdur. İlla bit təqva, məgər təqvə ilə. Həqiqətə Əziz Peyğəmbərimizin bu kəlamı da Quranın Hücurat surəsinin 13-cü ayəsinə işarədir. Allah-u Teala o ayədə belə buyurur. Buyurur ki, Ya eyyühən nas, ey insanlar, inna xələqnakum min zəkərin və unsa. Biz sizləri bir kişi və bir qadından yaratdıq, yəni Adəmdən Həvvaya işarədir. Və cəalnakum şüubən və qəba ilə sizi müxtəlif tayfalara, müxtəlif qəbilələrə ayırdıq. Litəarəfı, bu ayırmağın da səbəbi ki, bir-birinizi tayfalarla, qəbilələrlə tanıyasınız. Lakin inna əkrəməkum indəllahi ətqakum. İnsaniyyət baxımından heç bir fərqiniz yoxdur. Hamınız eyni anadan, eyni atadan dünyaya gəlmişsiniz. Əgər istəyirsiniz Allah yanında əziz və kirami olasınız, o təqva əsasındadır. Pəs, İnsan şünastıqda bu cürə məsələləri biz gərək nəzərə alaq. Bu günə də ayrılan vaxt bizə tamam olduğundan hamınızı Allaha tapşırıram. Gələn dərsdə görüşmək ümidi ilə. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.